Böyük Britaniyanın müdafiə naziri Grant Shapps'ın təyyarəsindəki siqnal Polşadan ölkəsinə qayıdarkən 30 dəqiqə müddətinə bloklanıb. Bu müddət ərzində mobil telefonlar internetə qoşula bilməyib. Ona görə də pilotlar təyyarənin yerini müəyyən etmək üçün alternativ üsullardan istifadə etmək məcburiyyətində qalıb. Yaranan nasazlıqda isə London Rusiyanı şübhəli bilib. Bu barədə hökumətdəki mənbəyə istinadla Times, Guardian və Daily Telegraph kimi nəşrlər məlumat yayıb. Bildirilib ki, siqnal hava gəmisinin Rusiyanın Kaliningrad şəhəri yaxınlığından keçərkən itib. Shapps'ın mətbuat katibi isə bildirib ki, yaranan vəziyyət onlarda şübhələr oyadıb. Biz burada cənab nazirin özünün hədəf olub olmadığı barədə əminliklə söz deyə bilmirik. Çünki o Polşaya rəsmi səfəri zamanı Putinin Ukraynadakı əməliyyatlarını pisləyib və onun oradan çıxmalı olduğunu bildirib. Qeyd edək ki, Böyük Britaniyanın Müdafiə Nazirliyi vəziyyəti rəsmi şərh etməkdən imtina edib.